Ya da mən toxunmaq istərdim. Bu da ekoloji tarazlıqla bağlı olan məsələdir. Qarabağ və Şərqi Zəngəzur ekoloji fəlakət zonasına çox yaxın idi. Çünki Ermənistan, həm Ermənistanda fəaliyyət göstərən müəssisələrin fəaliyyəti nəticəsində, eyni zamanda Qarabağ və Şərqi Zəngəzurda o vaxt işğal edilmiş torpaqlarda təbii resurslarımızın vəhşicəsinə istismarı nəticəsində bizim təbiətimizə böyük zərbə vurur. Təkcə onu deməyə kifayətdir ki, 60 mindən çox hektar meşə fondu ermənilər tərəfindən dağıdılıb, talan edilib, çıxarılıb, satılıb, parket düzəldiblər və satıblar. Yəni, bütün bu peyk görüntüləri bizdə var. İndi trans sərhəd təhlükələri mütləq nəzərə alınmalıdır. Və Azərbaycanın burada sərgilədiyi mövqe yenə də beynəlxalq təcrübəyə əsaslanır, beynəlxalq konvensiyalara əsaslanır. O cümlədən ESPO konvensiyası. Bunu hər kəs internetdə açıb baxa bilər. O göstərir ki, trans sərhəd çayların çirkləndirilməsi və ölkələrin sərhədlərinə yaxın müəssisələrin ekoloji təhlükə mənbəyi sayıla biləcək müəssisələrin yaradılması mütləq qonşu ölkələrlə razılaşdırılmalıdır. Və biz bunu Ermənistandan tələb edirik. Bugün Azərbaycan ictimaiyyəti, qeyri-hökumət təşkilatları artıq bu məsələ ilə bağlı Ermənistanın rəsmi orqanlarına müraciət ünvanlayıblar. Və beynəlxalq ekologiya sahəsində fəaliyyət göstərən ekspertlər və qeyri-hökumət təşkilatlarının nümayəndələri də bu müraciətə qoşulublar. Ona görə mən hesab edirəm ki, Azərbaycan hökuməti də burada kənarda qalmamalıdır. Bizim vətəndaş cəmiyyətimiz bu addımı atır çox yaxşı. Amma baxmaq lazımdır rəsmi xətlə, yəni dövlət xətti ilə hansı təşkilatlara, hansı müraciətlər ünvanlanmalıdır ki, Ermənistan bu təhlükəli praktikadan əl çəksin. Əgər onlar hansısa müəssisə yaratmaq istəyirlərsə, bizim buna əlbəttə ki, münasibətimiz ola bilməz. Onların daxili işidir. Amma əgər bu müəssisə bizim sərhədimizin 500 metrəsində yerləşirsə və orada təhlükəli maddələrdən istifadə ediləcəksə və bu maddələr yenə də Araz çayına, Oxçu çayına töküləcəksə, bu bizim məsələmizdir. Biz buna necə imkan verə bilərik? Əlbəttə ki, qanun çərçivəsində, beynəlxalq konvensiyalar çərçivəsində, diplomatiya çərçivəsində biz bu məsələləri mütləq diqqətdə saxlamalıyıq. Ona görə bu tapşırığı verirəm. Siz baxın, hansı hüquqi yollar var ki, Ermənistan bu təhlükəli praktikadan əl çəksin. Bununla əlaqədar deyə bilərəm ki, bu yaxınlarda Naxçıvan Muxtar Respublikasının gələcək inkişafı ilə bağlı mənim göstərişimlə dövlət proqramı qəbul edilmişdir. Proqram mətbuatda dərc edilib, hər kəs götürüb oxuya bilər. Naxçıvanın uğurlu sosial-iqtisadi inkişafını qısa müddət ərzində təmin edə biləcək proqramdır və əminəm ki, tam icra ediləcək, çünki bizim öz resurslarımıza əsaslanıbdır bu proqram. O cümlədən mən nə üçün bunu indi dilə gətirirəm. Orada Naxçıvanı da Qarabağ və Şərqi Zəngəzur kimi yaşıl enerji zonasına çevrilməsi məsələsi mənim tərəfimdən qoyulmuşdur. Naxçıvan Muxtar Respublikasında elektrik enerjisinin böyük hissəsi indi su elektrik stansiyaları vasitəsilə istehsal olunur. Orada günəş və külək elektrik stansiyalarının
inşası da nəzərdə tutulur. Ola bilər 1000 megavat, ola bilər 1500 megavat və həm Muxtar Respublikanın bütün tələbatını yaşıl enerji ilə biz təmin edəcəyik, həm də qonşu ölkələrə də yaşıl enerjini ixrac edəcəyik. Və bütün bunları deməli, qeyd edərək artıq görürük ki, ölkəmizin böyük hissəsi rəsmən yaşıl enerji zonası elan edilib. Və bunun fonunda Gədəbəy rayonunda baş vermiş hadisə tamamilə qəbul edilməzdi. Mən hesab edirəm ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi ən azı səhlənkarlığa yol verib, nəzarətsizlik nümayiş etdirib, pasiv müşahidəçi kimi çıxış edib və bunun nəticəsində xarici investor bizim təbiətimizi zəhərləyib. İnsanlar haqlı olaraq öz etiraz səsini ucaldıblar. Amma onların səsinə baxan olur? Yox. Bir gün, iki gün, üç gün, beş gün. Və hara baxırdı Ekologiya və Təbii Sərvətlər Nazirliyi? Bilmir demək ki, belə problem var. Ya bilirdi, gözünü yumurdu, ya da bilmirdi. Hər ikisi qəbul edilən deyil. Düzdür, vətəndaşların bir hissəsi təhribatçıların fitnəsinə uyaraq ədəbsiz hərəkətlər ediblər, qanunsuz hərəkətlər ediblər və bu da dözülməzdi, qəbul edilməzdi. O təhribatçıların bəziləri Azərbaycanda, bəziləri xaricdə gizlənir. Azərbaycandakılar artıq müəyyən edildi və bir neçəsi məsuliyyətə cəlb edilmişdir. Xaricdəkiləri də biz məsuliyyətə cəlb edəcəyik, heç kim necə deyərlər, fikirləşməsin ki, biz bunu unutmuşuq. Yani Azərbaycanda xaos, özbaşınalıq, təhribat xarakterli addımlar 1993-cü ildə başa çatıb. Əgər kimsə unudubsa, biz xatırlada bilərik. Ona görə vətəndaşlar da həm mədəniyyət göstərməlidirlər, necə deyəlim, mərifət göstərməlidirlər. Qanuna tabi olmalıdırlar. Polisə daş atmamalıdırlar. Polisə daş atmaq heç kimə şərəf gətirən hərəkət deyil. Bu bir. İkincisi, bu cinayətdir. Əgər Azərbaycan polisi dözümlülük göstərirsə, o demək deyil ki, kim istəyir polisə daş ata bilir. Qətiyyən bu mümkün deyil. Və mən hər kəsə deyirəm, burada kiminsə nazı ilə biz oynayası deyilik. Necə lazımdır, əgər lazım bilsək, kimi lazımdır elə cəzalandırarıq ki, peşman olar. Ancaq eyni zamanda bu hadisənin təbii səbəbi var idi. O da ondan ibarətdir ki, xarici şirkət bura gəlib pul qazanmağa, biz etiraz eləmirik. İnvestisiya qoyubdur, iş yerləri yaradıbdır. Əlbəttə onlar gəlib burada heyriyyəçiliyi ilə məşğul olmurlar ki. Pul qazanmağa gəlib. Amma o demək deyil ki, bizim təbiətimiz məhv olsun. O demək deyil ki, insanların örüş, otlaq sahələri zəbt edilsin. O demək deyil ki, heç kimdən icazə almadan ikinci tullantı gölü qursun. Kim onlara icazə verir? Görünür ya sövdələşiblər Ekologiya Təbii Sərvətlər Nazirliyi ilə ya da ki, onu öz başına eləyiblər. Ona görə ciddi araşdırılmalıdır. Bütün göstərişlər verilmişdir. Prokurorluğa verilmişdir. Digər adiyyəti qurumlara verilmişdir. Mən xəbər tutandan sonra zəng elədim baş nazirə, dedim ki, mütləq komissiya yarat və göndər yerinə geçsinlər. Yaxşı, bunu mən deməliydim. Ekologiya naziri özü bilmirdi ki, ora getməlidir. İndi mən demişəm ki, getkinən orada cəmatla danışın, o torpağın, havanın nümunələrini götürün, beynəlxalq ekspertləri cəlb eləyin, dedim. Çünki indi
Ola bilər ki, nazirlik bir halda ki, bu hadisənin səbəbkarı olub. Ola bilər ki, malalasın işi. Dedim ki, beynəlxalq ekspertləri cəlb edin, onlar rəy versinlər. Bu yataqların istismarı nə dərəcədə insanların sağlamlığına, təbiyyətə zərərlidir, ya zərərli deyil? Bugünə qədər cavab yoxdur. Bəli, müşavirə keçirilib, Nazirlər Kabinetində orada açıqlama verilib, o açıqlamanı oxuyan heç nə başa düşə bilməz. Orada nə deyilib? Və məqsəd nə idi o açıqlamanın? İşi malalamaq, yaxud da ki, hansısa belə ümumi sözlərlə bu məsələyə diqqət yetirmək. Mən konkret tapşırığı vermişdim. Konkret. Hanı ekspertizanın nəticələri? Neçə vaxt keçir? Bir ay yaxın vaxt keçir. Heç kim mənə mövzu eləmir. Nazirlər Kabineti eləmir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi eləmir. Hesab edirlər ki, mən bunu unutmuşum. Yox, mən heç nə unutmuram. İndi yenə də deyirəm, polisə daş atan o utanmalıdır. Öz ailəsi qabağında, uşaqları qabağında, ailə üzvləri qabağında, ictimaiyyət qabağında. Çünki ictimaiyyət görüb o eybəcər mənzərəni. Ona görə mən tapşırıram, bir həftə vaxt verirəm. Həm mənə, həm ictimaiyyətə məlumat verilməlidir. Və məsələ araşdırılmalıdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyi nə üçün bu məsələyə diqqət yetirməyib, biganə qalıb və mən tapşırıq verəndən sonra gediblər, gəliblər, nəticə haqqında heç bir məlumat yoxdur. Xarici şirkətlər və yerli şirkətlər burada işləyən, onlar Azərbaycan qanunlarına hörmət etməlidirlər. Hörmət etməyəcəklərsə, onların fəaliyyəti burada mümkünsüz olacaq. Baxmayaraq ki, pay bölgüsü haqqında saziş əsasında xarici investor Qədəbəydəki qızıl yataqlarını istismar edir. Baxmayaraq ki, uzun illər burada çalışır. Azərbaycan qanunları ekoloji tarazlıq bütün bunlara hörmət edilməlidir. Və onu da bildirməliyəm ki, bizim dövlət şirkətimiz Azərgold, o da qızıl yataqları istismar edir. Amma mənə verilən məlumata görə o sahədə bütün ekoloji normalara riayət edilir. O cümlədən yerli icmalarla təmaslar qurulub, müxtəlif humanitar aksiyalar keçirilir. İnsanlar kütləvi sürətdə işə cəlb edilib. Bax, bu yanaşma Azərbaycan şirkəti tərəfindən göstərilən yanaşmadır. O yanaşma isə xarici şirkətin tərəfindən göstərilən yanaşmadır. Bu dözülməzdir və xarici şirkətin nümayəndələri də dəvət edilməlidir. Əgər bugünə qədər dəvət edilməyiblərsə Nazirlər Kabinetinə, onlar izahat verməlidirlər. Və yenə də deyirəm, bir həftə ərzində mənə və ictimaiyyətə məlumat verilməlidir. Orada təbiyyətə, insanların sağlamlığına zərrə qədər təhlükə varsa, o fəaliyyət dayandırılmalıdır. Və salam. Və bugün dünyada ekologiyanı körləyən